neçə gündə bu mahnını hər yerdə eşitməkdən, ay Ayaz babaya da bu qədər yox da, hər yerdə eşitməkdən də sosial şəbəkəyə girə bilmirik. Ha fikirləşir adam ki, mən də bir video çəkim bunu, nəsə hazırlayım. Baxırsan ki, daha yer kürəsində adam balmıyıb buna video çəkməmiş. Ona görə də həmişə hər şeyi gecikirəm. Amma canlı-canlı efirdə bunu təqdim etməliydim. Öpürəm buradan, onu da salamlayıram. Necəsiz? Həftəniz xeyirli başlasın inşallah. Nisə xanım, xoş gəldiniz. Xoş gəlmiş olsun. Necəsiz bu isti havalarda başlandı? Şükür. Bugündən itibarən, mən şəxsən hələ indi yayın gəlişini hiss edirəm. Yay gəldi. Bəli. Keçin həftə məsəl üçün əsr bu qışı yaşadı. Qış, payız. Payız, qış hamısı var idi. Saçlarım necə? Həla. Saçlarım, məbaq, o deyirlər, yuyub çıxırlar ha, bax, yumuşam, çıxmışam. Gördüm, çox qəşəkdir, xoşuma gəldi, daha daramadım. Çox gözəldir, əslində, sizə yaraşır, təbiidir. Can. Gözəldir. Ay, qarxıram, hissin üçün, bir həftə keçir üstündən. Amma çox tez keçir də o vaxt. Bəli. Necə bir göz qırpımında həftələr bir-birini əvəz edir. Ömürdən gündən gedir. Ömürdən gündən gedir. Amma tək yadda qalan getsin də. Yaxşı günlərlə heç olmasa. Yaxşı işlər görək, belə ürəklə keçirdək o vaxtı da. Amin, amin. Tətil istəyirəm. Tətil artıq bu havalardan adam istəyir. Hava isminən kimi elə bilirəm ki, artıq tətili başlamalıdır, yəni tətil olmalıdır. Dizdir. Amma tətilə qədər bir neçə ay ərzində xanımlar tez bir zamanda özünüzə baxmalısınız. Bəli. Bəli, bugün nələr gətirmişsə xanımıza? Bugün məsələn, indi hal-hazırda... Yenə bu ağac gəlib. Bu bir an köküdür. Amma ağac oxşur, baxın, elə bir ağacıq da götürmüşsünüz. Doğramışsınız, bax, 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 bula bu ağacdır da, yəni ağac götürür. Məsələn, indi çox adam əziyyət çəkir allergiyadan, onu da qriplə qarışdırırlar. Məsələn, düzdür, əsəblər də körlanır onda, qrip kimi özlərin hiss eləyir, zökəm gidər, yəni ki, burnu axmadan hiss eləyir ki, bəlkə də qrip olmuşuq, amma elə deyil. Bu tozlanma, ağaclarda tozlanma ki, gedir, onunla əvvəl... Bilirəm, mən onu yaşıram yəni. Siz də qızınız demişdiniz. İndi düzdür, bir dəfə biz bunun haqqını danışmışıq, amma yenə də danışacaq ki, biz gündəlik... Qidamıza, məsələn, çayımıza nə əlavə etsək, onlarla yaşamayacaq. Yəni, allergiya bizdən uzaq olacaq. Bildim, ax, indi hər gündə biz evdə olmuruq da, indi gedişatda. Bir də görsən ki, elə yer olur ki, çay içə bilmirsən. Deməyəcəksən ki, gedin mənə o kötükləri tapın, tez onu dəmliyin gətirin. Yox, bunu biz sizə çarəsi olmalıdır. Qonaq gedəndə əlbəttə biz bunu istə içməyəcəyik. Özümüzə qaparaq. Olsa, mən bəzi çaylarımızı deyirəm ki, termosu dəmləsək daha məqsədə uyğundur. Niyə görə? Mən səhər dəmlə deyib bir dəfə. Axşama qədər onu 2-3 dəfə qəbul etmək olar. Niyə görə? Çünki termosda olan çay daha yaxşı, məsələn, onda olan, bitkilərdə olan efir yağları özünə qayıdır, yağ uçmur. Həm də ki, termosda o dəmlənir də, istəyir, qalır, qalır, qalır. Yəni, eləyən kimi içmirik. Evdə, məsələn, dəmlədim, mən biraz rəngini, ruhunu alan kimi içirəm. O, heç, o zövqə görədir, deyək ki. Amma kim ki, sırf allergiyadan, məsələn, özünə baxmaq istəyənlər, dərman içmək istəyənlər. Deyək, bir yan köküdür, zəncəfildir, gicitkəndir, ardıç toxumudur, bir də limonu nanə. Melisa kimi tanıyırıq bunu. Bəli, bəli. Baxın, bu həm allergiyadan yaranan əsəb zamanı, nevrozlar zamanı, bax, bu çay çox gözəl təsir göstərir, həm də spazmolitikdir. O baxımdan belə bir çay dəmləmək bizə xeyir edəcək. Məsəl üçün, allergiyadan nəfəs darlığı yaranırsa, onda keçi buynuzunun meyvəsini dəmləyib içmək çox məqsədə uyğundur. Aha. Bəli, çox yaxşı təsir göstərir. Həm immuniteti yüksəldir, həm də nəfəs darlığından, allergiyadan yaranan nəfəs darlığını aradan götürür. Çox faydalıdır. Həqiqətən biz onu təcrübədə salmışıq. Bugün də əli boş gəlməyib. Bəli. Yenə mənim ən sevdiyim. Çox dağdırdı. Özüm də sevirəm onu. İştah deyilən şey yoxdur məndə axır vaxtlar. Yəni, yeməyə heç bir iştahım yoxdur. Amma... Şirniyyatı var. Şirniyyat. Yenə şirniyyat işini baş qaldırıb. Hormonlarım nəsə sözümə baxmır. Bu bizim mərcidən hazırlanmış çörəyimizdir. Kim ki, bəli. Kim ki, bəli, diyeta saxlayır xanımlarımız, indi biz orada reseptini də deyəcəyik, bu çörədən istifadə etməklə həm toxsaq özünü tutacaq, həm də ki, çörəyimizi yiyəcəyik. Çox xeyirlidir. Bir də son zamanlar mədədən problem yaşayanlar var. Məsələn, mənim dostlarım var ki, neçə gündür ürəkləri istəyən yeməkləri belə yiyə bilmirlər. Çünki deyir, mədədə o əlavə mənə ağırlıq verir, turşluq əmənə gəlir. Elvin Babazadə baxırsa bizə, Elvini də salamlayıram buradan, bilmən baxır-baxmır. Məsələn, deyəcəkdir, bir söz dedim, bütün dünyaya yaydım, bütün Azərbaycanı yaydım. Məsələn, bax, Elvin, sonra mənim bir neçə dostlarım var ki, artıq
istədiyimizi yiyə bilmirik bu hava şəraitində. Yəni istəyirsiniz o qəşəş eləyir. Düzdür. Deyirəm, məsəl üçün gedir çay deyəcəm, deyəcəksiniz ki, yenə hara aparsınlar özlərinə. Amma o baxımda çox yaxşı təsir göstərir. Nanədir, yarpızdır, raziyənənin özüdür, cirədir, həzmi yaxşılaşdırır və yeməkdən sonra sirkəli su içmək, inanın ki, həmin mədə turşuluğunu yaxşılaşdırır. Dondurma mövsümünü də açıq elan edirik. Ay, gezəm. Sevirəm, çox sevirəm. Bəlkə gələn dəfə dondurmadan, evdə hazırlamıb dondurmadan danışarıq. Durdun. Aa, əli onları. Bəli. Çox yaxşı olar. Uşaqlara da faydalı, bəli. Nə olur olsun, mən elə bilirəm ki, dondurmanın dadı bilirsinizmi harada qaldı? O vaxtı belə dəmir qablarda, kafelərdə dondurma verib, üstünə də qoz səpirdiləri belə. Qızıl gülmürəm bəs təyirdilər. İlah, yəni o dad, ləzzət, hələ də axtarıram da onu. O dadı axtarıram. Biz bir təzə... Hətta dəmir qabı da alıb içinə qoyuram, yenə olmur. Təzə dondurma indi hal-hazırda var. Marketə satılan sözün açıqı keçi südündən. İnanın ki, elə gözəl dadlıdır ki, keçmişi hazırlayaq. Özümüz hazırlayarıq, bəli. Gələn həftənin birinci günü biz dondurma hazırlayırıq studiyamızda. Ona görə də uşaqlar üçün valideynlər bizi mütləq izləsin. Bəli, İsa xanım qızını da gətirib bugün. Nəzrinimiz də gəlib onunla bərabər. Ay, ona uğurlar arzu edirəm. Verir amma, imkanları bitti artıq. Birinci, bəli, etapı verib, inşallah ki, iyulun 4-ü bir də verəcək. Ay, inşallah, inşallah. Ay, Allah bütün balaları qorusun. Amin. Bunlar da mənim üçün gətirmişsiz, deyəsəm. Onda bitki çayından elə ən birinci özüm içəcəm. Özüm içəcəm. Nə vaxtı söz verdiyimiz dəyərli, bir-birindən dəyərli qonaqlarımız var studiyamızda. Amma əlbəttə ki, sponsorlarımızın da təşəkkürünü edirik və yavaş-yavaş ax kostümü ilə yaraşıqlı bir oğlan dayanıb orada. Yavaş-yavaş dəvət edəcəm. Bəli, xatırlayırsınızsa, İntiqam mənim qonağımız olanda dedik ki, gələn dəfə tələbələrinizlə gələrsiniz. Həyəcanlı tələbələr də gözləyir. Araya da nələr girdi, nələr. Yenə deyirəm, bu il ərzində çox şeylər baş verdi. Amma yenə də bugün o gündür və bizim dəyərli ifaçımız, onu da bilməyəcəyimiz mahnılara imza atan o səs gəlir, İntiqam Kərimov gəlir, xəbərlər başlayır. Ay, çünki biz beləyik. Xoş gəldiniz. Ay, ən sevdiyim mahnılı necə? Belə dəyişmişsiniz, necə bizimkiləşdirmişsiniz, iş olsun sizə. Yox, bu mahnı elə Amerikanların mahnısıdır aslında. Bəli, musiqi olaraq. Amma orada da o mənanı kəsb edir, hə? Necə? Mən böyləyim yəni. Mən bunu 95-ci ildə İosif Kobzona qulaq astım. Belə bir sovet müğənnisi var idi, Əsgəri Xalq artisti. Bəli, bəli, bəli. Oturdum, tərcümə elədim əvvəl söz-söz. Tərcümə elədim, sonra biz bunu qarajda yazdıq, uşaqlarla. Oturduq, bunu yazdıq. Sonra yavaş-yavaş konsertlərdə, tədbirlərdə başladı, oxuma, rock qrupamız var idi o vaxtı, o ilə. Elə də qaldı, nə bilə, belə də, indi ara bir oxuyuram, çox redki-redki oxuyuram bu mahnını, belə oxudum. Amma sizə deyim ki, əsli bu mövsümə uyğun və yaraşan mahnıdır, çünki deyir, içimizdəki o enerjini daha da belə bir üzə verir də. Elə dünən axşam oturdum, fikirləşdim, nə oxuyum. Sizin verilişinizə gələndə mən qalıram biraz seçki arızı. Keçən dəfə Nüşavə üçün Madonna oxudum, onu da havaq yazmışam, onu da qarışdım, o lentin vaxtında yazdığım mahnıdır. Madonna oxumuşdum. Kimlərə yazılan mahnılar deyə bunlar. Birinə Madonna həsr eləyib, birinə mən beləyəm həsr eləyib. O birisi Frank Sinatra oxuyub onu, bu indi oxuduğum mahnını. Bir 100 il öncə oxuyub, əsl sahibi yəni Amerikalıdır. Ürəyinizə sağlıq. Sağ olun, çox sağ olun. Qəlbinizə sağlıq. Sağ olun. Motivasiya verən mahnılardır və bugün də nə yaxşı belə qırmızı qırıb danışmısınız? Yox. O bilirdi, o bilirdi, oxuyur mənim ürəyimi. Ay, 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 o oxuyar, o hiss eləyər. Xoş gəldiniz. Sağ olun. İntiqam mənim, xoş gəldiniz. Bugün ürəyiniz harada istəyir orada. Yanınıza donsa elə özünüzkilər gələcək. Mən onda burada otururum, uşaqları otururlarım belə. Maşallah, yaraşıqlı oğlanlar, gözəl bir qız var orada. Özünüz kimi belə qəşəng. Baxımlı. Sənətə olan insanlar özlərinə baxmalıdırlar. Məncə də. Mən belə fikirləşirəm. Çünki o həm özlərinə qoyduqları hörmətdir, həm onları izləyən izləyicilərə qoyduqları hörmətdir. Və bir xanım da var. Biz onsuz efri təsəvvür eləyə bilmirik də yəni. Ona görə, o necə ki, bəzi türk müğəndiləri deyirik, gəlsin, burada elə bir havalimanında yaşayırlar. Hər həftə konsert verirlər, hər həftə konsert verirlər. O da elə bir burada yaşayır, ARB-də yaşayır. Ürəyə burada döyünür, ürəyə bizimlə bir də döyünür. Respublikamızın əməkdar artisti Nahidə xanım. O rıcıva gəlir, qırmızı-qırmızı. Bəh, bəh, bəh.
Ay size kırmızı ne için yakışıyor? Sana kırmızı çok yakışıyor. Görsen danışmışsın intikamına. Ben böyle ah, kastım. Ben danışmamışım. Sen yüreğimi okumuşsun. Belki sen okuyorsun yüreğimi. Aman Allah. Her vaxtınız hayır olsun. Es tamaşaçılar, hürmetli yoldaşlar. Zümrüdün perestişkarları. Çok güzelsiz. Perestişkarları. Beni boş ver. Çok güzelsiz. Maşallah. Biz Nahida Tanrı'ndan bir yerde teatrda bir yerde işlemişik. Özünle haber. Hem teatrda hem insta okumuşuk. Teatrda işlemişik. Yani. Sadece intikam kaçtı bizden. Aaa. Çatıra bilmedi. Yok çatıra bilmedi. Estağfurullah biz hiç var hiç kimi kaçırdım. Ancak vaxt mehdudluğundan hamısı kaçırdı. Fikir verin yayın gelişi güneşin doğrudan da böyle üzümüze şuaları gidiyor. Hamıya təsir edilir. Düşür bəs nə bəs hava. Hava nə mən deyirəm də adamın ürəyi necə döyünür hava ilə, sevgi ilə, münasibətlə, ünsiyyətlə. Biz də o necə havadır, necə ətrafdır biz də elə oluruq. Tək havalar kimi dəyişkən ruhlu olmayaq. Olmuyor. Yo, yo, mənim ruhum heç vaxt dəyişməyəcək. Zümrüdçika, mən həmişə ola bilərəm. Necə eldə danırsa. Xoş gəldiniz. Sağ olun. Səfalar gətirdiniz. Öpürəm. Ay, həftəyə nə yaxşı başladıq. Belə pozitiv, sevdiyim insanlarla. Bəli. Deməli, belə eləyək. Mən reklam fasiləsində ayrılacaq, amma istəmirəm gənclərimizi gözlədim. Deyirəm, intiqam mənim, gəlin onları dəvət edək, hə vaxt itirmədən. Onları tanıyaq, dəvət edək. Reklamlardan sonra isə artıq yavaş-yavaş sizin kimi peşəkarlar və izləyicilər, yəni onları bir dəyərləndirək. İntiqam əlim, onda belə edək də, özünüz dəvət edin, amma birinci xanımdan başlayın, xayiş edirəm. Mahru. Bizim universitetin ikinci kurs tələbəsidir. Mahruh! Popüler musiqi və caz kafedrasında. Bəh! Bütün dillərdə oxuyur. Bütün dillərdə oxuyur. Mahruh! Mahruh, bəli. Maşallah. Gəl bura, gəl ortaya. Gəl burdan mənim yanından gəl. Maşallah, maşallah. Yox, incitməz əsləq. İntiqam, mən iqidlərimizi də çağıra xarş edirəm mən reklamlara ayrıq. Sənan və Elvin hər ikisi təhsil alıb təhsillərini bitiriblər. Bitiriblər artıq. Birisi milli yolla oxuyur, birisi Avropa yolla oxuyur. Ay maşallah, ay maşallah. Yəni hər dildə oxuyurlar əslində. Başqa yollarda oxumamaq şərti ilə bu yollar çox gözəl yollardır. Reklamdan sonra gəlirik. Ay maşallah, amma mənim bildirdiyim yenə istəyim olacaq. Özü toparlayıb canlı-canlı bir hissəsini oxuya bilərsən mi bizə? Bəli. Açıq, deyil mi? Arzu qəşə eyxon da verə, eyxon, eyxon. Bir-bir. They say, oh my God, I see the way you shine. Take your hand, my dear, and place them both in mine. You know you stopped me there while I was passing by. I know I beg to see you dance just one more time. Ooh, I see you, see you, see you every time. I know my I like your style. You make me wanna cry. I never beg to see you dance just one more time. Bilirsiniz, akompaniment olmayan da, vəbşə, musiksiz, akompanimentsiz hər adam oxuyur bilmir, çətin şeydir. Doğrusunu deyəm, özdə mahnı stilə baxır, mahnıya baxır. Yəni, tezliyə, Eurovision səhnələrimiz üçün gənclər yetişir. Eurovision-a gənclər yetişir. Yox, yəni dediyim odur ki, bu düzəlmə oxumaq deyil, bunun oxumağı. Bəzən qızlar çıxırlar, belə buradan vurub ritmə salır, oradan vurub nota salırlar, xariclərini düzəldirlər. Kompüterla yığılma. Kompüterla da yığılırlar, belə dang-dang adamın başına səsi düşür. Ondan deyil demək istəyirəm ki, bəzən mənim özüm həyatım boyu fonogramım mənim, fonogramım. Canlı oxumağımdan zəif olub. Niyə? Nauşniki taxanda mən elə bilmişəm ki, studiyaya girəndə mən türmədəyəm. Bir də var insan içində çıxırsan, çox rahat. Hər bir beyni bağlıysan, açılışır. Aktiyorda da elədir. Bir var öz-özünə, bir də var insanlar üçün yaşayır. Bu tamam başqa şey. Canlı sənə tamam başqa. Canlı aktorlar həm də emosiyan da daha yaxşı. Bəli, oxuyanda da belədir. Çünki tamaşaçının enerjisi sənə qayıdır, sənə gəlir. Və sən də ona qaytarırsan. Mən indi cavan oğlanam, məsələn. Səhniyə çıxıram, bir 20 yaşında cavan qızı görəndə ürəklə oxuyuram da. Bəs odur da söhbət. Ay, sağ ol. Canlıda canlı söhbət odur da. Budur da, adamı zalda oturan tamaşaçılar insanı oxudurlar. Bir də bari girirsən belə bir qutu kimi yerə, qulağında nauşniklər. O şey
Biraz da tərəddüdlə onu da oxursan ki, birdən səs bunu açdı. Birdən qaçar səs. Yox, insanlar var ki, İminna studiya üçündürlər. Cümlə-cümlə, söz-söz oxuyurlar, yığdırırlar, Studiya müğənnisi deyirlər elə müğənnilərə. Bir dəfə getdim, bir mahnı yazırdım. Səslər də olur da, məhz sırf mikrofonlu səs. Bir var mikrofonsuz oxuyanda tam başqa cür çıxır. Ya eşidilmir, ya tamam xarim çıxır. Amma mikrofonlu səs yəni elə olur. Bir dəfə studiyaya girdim, oxudum başdan ayağa. Oğlan deyir, müəllim bir də oxuyaq, deyirəm, niyə? Nəsə, xoşuna gəlməyən nəsə var, deyir, yox, deyirəm, bəs nəyə görə ki, deyil, elə-belə deyil, adı insanlar gəlir, deyil, burasını oxuyaq, burasını oxuyaq, deyirəm, xoşuna gəlməyən bir şey var, dindən oxuyaq, yoxsa mən bir dəfə oxudum, nəyim varsa qoydum, ikinci dəfə o şey, ikimi olə oxuyacaq. İstəsən də alınmaz, istəsən də alınmaz. Maşallah, illərdir səhnədə olan belə tipiniz var sizin. Elvin biraz milli stildə oxuyan müğənnidir. Biraz nə deyirsiniz? Həm arabeski oxuyur, həm muğam oxuyur. Nə yaxşı, doğrudan istək də var. Hələ bir istəyin üstünə də təhsil əlavə olunmaq. Çünki cavanlıq, cavanlıq. Nə qədər cavansız hindidən istifadə edin. Amma siz simanız mənə çanış gəlir. Bu Azərbaycanın səsinin finalçısıdır. Mən orada jüri deydim, o vaxt finalçıydı. Ata deyin, yığmışam da, yan yörəm mən oxuya bilənləri. Yox, deyirlər, əvvəlcədən oxuyurdu institutda. İnstitutda oxuyurdu. Prosto mənim tələbələrim hamı sonra gəlmişdi, iştirak edirdilər o vaxt. Amma sizə deyim ki, ilk baxışdan da o hiss olunur. İlk baxışdan ümumiyyətlə insanın oxuduğu janr da hiss olunur. Yəni, nə deyirsiniz? Bu oğlan, bu oğlan. 14 yaşında yanıma gəlmişdi, muğam oxuyurdu, səsi də batmışdı. Sos oxuyur, Queen-dən oxuyur, elə şeylər oxuyur, muğamat qalıb qıraqda. Tamam, başqa stilində oxuyur. Dimaşın oxuduğu sosu eşitmişsiniz? Birazdan onları çıxardaq, belə eşidək. Bəli. Bəli, o gözəllikləri eşidək. Mən bilmirəm, kimin musiqisi olacaq? Hə, Cəmilə? Onda az solist havasında Elvin əyləşib burada, məncə də. Hə, məncə də Elvini dinləyək. Sonra da xayiş edirəm, mətbəxə gəlin, burada işim var. Ay, mən doymadım, axı, siz qutardım, axı. Ay, dadlıydı, dadlıydı, ona görə tez qutardım. Oradan çox dadlıydı. Səhnəsi də dadlıydı, görüntüsü də dadlıydı, ifası da dadlıydı. Ay, maşallah. Mahnın özü də gözəl mahnıdır. Ay, sözüm yoxdur demək. Bilirsiniz, mən tələbələrin heç nəyini dəyişmirəm. Bir dənə o dəyişilib, özü istədi. Bu, xarici musiqi neşidəndən sonra vuruldu, keçdi o janra. Amma kim hansı yolda oxumaq istəyir, çalışıram o yolda. Nəfəs yerində olsun, səsi səslənsin, inkişaf eləsin. Heç kəsi dəyişmirəm. Kim bilə müəllimdən inciyir? Vallah da. Sizin var hazırladığınız aktrisalarınız, aktrisalar? Yox, çox heyflər olsun, mən çox istəyərdim. Bən niyə bu tələbələr müraciəti eləmirlər ki? Nə bilim ki? Özə indi teatrada həvəs o qədər artıb ki, əvvəl teatrda məsələn çalışmaq istəyənlərin sayı az idi. Hamı düşünürdü ki, indi doğrudan cavanlar, bəli, indi cavanlar çoxsu bir axın var teatrada. Səhnə üçün yaranlı, belə bil hamı. Bəli, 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 var. Olmalıdır. Mən həmişə arzum olub ki, bizim teatra gələnlər məhz səhnəni sevib gəlsinlər, bu sənəti sevib, vurğunu olsunlar. Necə ki, biz bu sənətin vurğunuydu. Yəni, bugünkü gündə, mənim bugünkü gündə 62 yaşım var. Görün, neçə ildir mən 43-44 ildir mən səhnədəyəm. Yəni, mən səhnə ilə yaşayıram bugünkü gündə. Allah bu sevgini bizdən ayırmasın və səhnə də bizi sevir. Görsün. Valla, sizə bir şey deyək, elə sizi belə saxlayan, səhnədir, səhnədir. Mən hərdən deyirəm ki, qurban Allah halicə sevgilərim var. 43 ildir sənətdəyəm, biz bunu ilə yaşayırıq, biz səhnə ilə yaşayırıq, biz tamaşaçın sevgisi ilə yaşayırıq, bizi biz iləyən tamaşaçın sevgisidir. Bizi seviblər, biz ondan da çalışmışıq artıq, bax, bu gənclərə bir örnək olsun. Həmişə səhnəni sevin, ifavınızı sevin. Hər şeyi sevin, ətrafda insanları sevin, o sevgi sizi yaşadacaq, daha çox bağlayacaq səhnə. Tərifi də sevin. Bəli, müəllimi də sevin, tənqidi də sevin, tərifi də sevin. Tərifləyəndə siz özünüzdə müştəbək gəzməyin, təriflədilə, aha, bundan da artıq olmalıyam. Həmişə baxsaz məsələn, o müştəbək gəzənləri də görmüşük. Bugünkü gündə adları belə hallanmır yəni. Bəli. Vaxtında, zamanında, bizim universitet zamanında nə qədər uzunlar var idi. Tez qalxan, tez də Onu pillə-pillə qalxmaq vardır, pillə-pillə qalxırsa o pillə nəyəndə qədrin bilirsə. Mən bir şeyə arxayınam ki, mənim tələbələrim
Mən oldum olmadım indən sonra 30 il, 40 il, 50 il sonra həmişə deyəcəklər ki, sənət adamıdır, düzgün. Bəli. Mən keçən dəfə də Nüşabənin ad günündə bura 2 nəfər tələbəmi gətirmişdim, başqa tələbələri. Bəli. Onların biri ingiliscə oxudu, birisi azərbaycanca oxudu. Yəni mən çox arxayınam. Bilirsiniz, insanlar bəzən kiməsə nəsə hədiyyə verir, sonra deyir mən vermişəm, geri ver. Maşın verir, ev verir, eşitmişəm də bunları. Amma mən verdiyim şeyi geri ala bilmirəm. Ömürlük çörəkdir. Sən istedad verirsən, sən necə onu geri ala bilərsən? Mən onu deyirəm. İstedadı batırmaq olmaz. Ona görə də, ona görə də. Geri qaytarmaq olar. Onlar lazımsız iş eləyəndə, lazımsız janrda oxuyanda mən çox pis oluram. Çünki biz gedəndən sonra kimlərsə bu sənəti yaşatmalıdır. Bilmirəm. Mən heç vaxt özümü heç yerə soxmamışam. Öz yerimizə mütləq kimisə qoymalıyıq. Çünki bu sənəti daim yaşatmalıdırlar. Sənət yaşamalıdır. Bilirsiniz, incə sənət, ümumiyyətlə incə sənət millətin üzüdür. Millətin gözüdür. Bəli, təbii ki, xalq mənəviyyatıdır. Sözsüz bir ölkədəki incə sənət axsıyır, deməli o millət yoxdur. Ancaq bizdə maşallah olsun, bizim sənətə də qiymət verən var, bizim incə sənətə, bizim mədəniyyətə qiymət verənlər var. Yəni ki, mədəniyyəti biz yaşatmalıyıq və özümüzdən sonra gələn cavanlara yaşatmalıyıq, öyrətməliyik, sevdirməliyik və yaşatmalıyıq ki, biz rahat olaq ki, bunlar yaşadacaq bizim sənətə. Sadəcə, indi elə kateqoriyalar var ki, məsələn, sosial şəbəkədə aktiv olub, ora daxil olub, hansısa bir ifası ilə, balaca bir hissə, oxumağı ilə, nə bilim, baxış sayı yığan, bugünkü gündə tanınan, trendə dönən, trendə düşən filan. Yəni, o gəncləri görəndə bəzi gənclər artıq çox şeydən əllərini üzürlər. Ki, mən illərdir bu əziyyəti çəkirəm. Niyə mən yox, o olmalıdır. Niyə mənim əziyyətim qiymətləndirməlidir, amma bunun əziyyəti. Amma onların da naxışı var da, mən o uşaqları, naxış deyil. Şanslı naxışdır, amma bir yerə qədərdir axı o intiqam əlim. Naxış deyil, bilirsiniz necədir. O, mən sizə elementar bir şey. Yox, intiqam naxışdan çox şey asılıdır. Həyatda insanın naxışı olmalıdır, vəssalam. Mən sənə deyim də, nə qədər istedadlı olursa nə ol? Bir sən deyir, istedadsızlar onsuz da yolunu tapacaq, sən köməklə istedadlıya. İstedadlı adam axı gedib özünə işini axtarmır, yol axtarmır axı. Bir sən niyə? Çünki o istedadına ümiddir. Bilir ki, mənim istedadım var, bunu qiymətli verəcəklər. Siz bilirsiniz də, bu təkcə müğənnilərə aid deyil. Yo, yo, mən onu da hamını bilirəm. Mən o qədər istedadlı aktrisan, aktrolar tanımıram ki. Bəli, bəli, mən təkcə müğənnilərə aid kim görmür. Mən heç kimə subut eləyə bilməyəm ki, mən buyam. Görən var. Amma görən var. Nə baxsa, gələ o çalışsın, ona gödürəm. Uşaqlar, durmayın durduğunuz yerdə. İrəli gedin. Yaxşı oldu, bundan da yaxşı çalışın. O da yaxşı oldu, ondan da artıq çalışın. Yəni, hər dəfə, hər dəfə insan bizi səhnə elədi ki, gələ öz üzərində işləyəsən. Nə qədər işlədin, sən o qədər də istəyədən alacaq. Bir də əməyin varsa, zəhmətin varsa, bizə də qarşımızda çəpər qoyanlar, ancaq biz onu çaşdıq, biz onu keçdik, şükür Allaha. Bəli, o şişə qırıntılarına qədər yaşanılanları bilirəm. Baltar cırmağına qədər, kəsməyinə qədər. Ancaq biz onları keçdik, biz onları qədər subut elədik ki, mən mənə. Amma bütün bunlar yəni həqiqətdir. Mən heç vaxt çalışmışam ki, heç vaxt kimisə qabağa tapşırsınlar məni, xayiş eləsinlər məni, heç vaxt onu eləməmişim. Çünki mən demişim ki, mənim özümü görsünlər. Mənim özümü görsünlər. Bəs konsertlərdən burulmaq, zəng vurub tapşırıb konsertlərdən çıxarılmaq. Ay, indi mən elə söhbətlərə qalacaq. Zəng çıxmaq, gənclər gələ qorxudacaq, amma studiyadan gedəcəklər birbaşa. Alo. Alo. Ay, can, Bünyad xanım, necəsiz? Canınız bir bala, yaxşıyam, sağ olun canım. Siz nə tərsiniz, ürəyim? Yaxşıyıq, çox şükür. Necə vaxtı sizə zəng eləmək istəyirəm, sizinlə danışmaq istəyirəm. Ay, Allah, ay, Allah, qaynar təhdimiz elədir də. Hər açılan kimi televizorun qabağındayım. Qurban olaram sizə, nə gözəl adınız var sizin, Bünyad. Biz sizə qurban olaq, bizə vaxtınız keçir. Ay, Bünyad xanım. Ay, can. Adınızın gözəlliyinə buzu kəsərəm. Bir dənə televizorunuzun səsini bəlkə aşağı salasınız, olar? İndi alarım. Hə, ancaq məni eşidin də telefondan, olarmı? Olar, olar, bu dəqiqə. Tamam, sonra da qazanımızı seçək. 1, 2, 3. Çox asan suallar qoymuşuq ki, heç olmasa hər efirdən izləyicilərimizin nəsə bir pay verə bilək, hədiyə düşsün bizdən. 1, 2, 3. Hə. İkini seçirəm. İkini seçirsiniz, əcəb elirsiniz. Ən sevdiyim rəqəmdir. Deməli belə. Eşidirəm. Allahım.
Yani bu suala cevabı... Allah Mehmet ya Ali. Bu suala cevabı bilmezseniz, daha mənim size sözüm yok. Kulturologiya bir elm kimi neden bahsedir? Ne? Değişirəm sualı. Kulturologiya elmi neden bahsedir? Medeniyetten, medeniyetşünaslıqdan, medeniyetin formalarından, dünya medeniyeti tarixi ve nəzəriyyəsindən. Dünya medeniyetinden. Ay, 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 ay. Burada bir alkış düşürdü. Tamamilə doğrudur. Ve bizim izleyicilerimizin en çok istediği hediye. Azerbaycan'ın yerli brendi olan İDE'den kalıcı ve en güzel bir yay ətri Bünyad Hanım size gönderirik. Çok sağ olun. Xeyirli işlədin. Gülə gülə. Bəli, bəli. Yayda böyle qəşəng təravətli ətirləniniz ve gəlsiniz. Mən bura gəlmişkən, mətbəxə gəlmişkən. Xahiş edirəm, Tofiq, gəl bura. Gəl bura. Mərcimekten hazırlanan bak çörəyimiz. Bu çörəyimizi, istəyirəm özüm şəxsən kəsim. Tofiq gəl da. Tofiq gəl. Yaxın gəl, yaxın gəl. Bax. Tərkibini deyə bilərəm. Deyin tərkibini, xahiş edirəm. Deməli, bir stəkan mərcimək, yəni o sarı mərcimək də ola bilər, yaşıl mərcidə. Və bəli, onu axşamdan isladırıq. Suyun açırıq. Amma çox tutumludur, sərsər məsələ, mən onu qəbul edim, gəldim. Sonra onu blenderdan keçirdirik və ora əlavə edirik. Yarım stəkan qatı. Yarım kəsmi. Tükürürəm, ha? Çox, çünki orada şüüt var. Ay, çox tatlıdır, hansı danışıq. İki dənə də yumurta, hamısını çalırıq blenderdə. Ondan sonra əlavə edə bilərik, çiya toxumu zövqə görə. Məsəl üçün, günə baxan tumlarda əlavə edirik. Hal-hazırda burada bu yaşlı mərcidəndir. Və küncüt, qarazirə toxumu var. Ay, sizə mən nə deyim, axı. Çox tatlıdır. Siz gedir reklama, biz bilən bunu yiyək. Amma nazar xama sağ ol deyim. Bahar çiçeğini itiren kimi ben de itirdim seni böylece. Türkiyədə yaşayan müğənni İradə İbrahimova kameramız qarşısına keçərək maraqlandıran bütün suallara cavab verdi. Ay İradə xanım, heç unudulmaqdan qorxmusuz? Qətiyyən. Elə bir qorxum olsaydı mən meydanı boş qoymazdım. Heç bir zaman. Yəni bunu... şey olaraq fikirləşməyin, mən özümdən razıydım mən, onsuz da unudulmazdım fikriylə söyləmirəm. Yəni, mən əlimdən verərəm yerimi, qorxusu. Əsla heç elə bir şey düşünməmişəm. Çünki ana olmaq, ailəyə sahib olmaq, bir xanım olmaq, necə deyim sizə, onun məsuliyyəti o qədər ağırlığı tərəzidə ağır basıb ki, mən heç bunu düşünməmişəm belə. Biz düşündük ki, siz Türkiyə şov biznesinə qatılarsınız. Orada hamı sevilmir ki, çıxan hər müğənninin 80 milyon 80-i də sevilmir ki, o qədər qarma-qarışıq bir zövqlər var ki, insanlar var ki, amma tanıyan çox da gözəl tanıyır hamısını. Bizim üçün önəmli olan biri siz nədir? Bizim üçün önəmli olan Azərbaycan musiqisini dinləyirlərmi? Mən ona baxıram. Əsas burada sevilməkdir, söylədi İradə İbrahimova. Yetərincə bir yerlərə gəlmək üçün əlimizdən gələni edirik, böyük fədakarlıqlar edirik. Hər hansı bir müğənninin gedib orada bir iş görməyinin elə uzaqdan belə müzakirə etmək çox asan da olur. Amma o mətbəxin içini mən az çox bilirəm. Mən də nəsibimi almışam oradakılardan, sağ olsunlar. Üzülmüşəm, küsmüşəm, çəkilmişəm bir kənara və bu çox da asan bir şey deyil. Nə ilə alınmadı mahnım? Dillər əzbəridir. Hələ də gənclər mahnını dinləyir. Məsələn, bunu mən hansısa pulla, parayla istədim də bir şey eləyim, amma olmadı. Amma bu, demək ki, musiqinin dili yoxdur. Tanınarsaq nə xoş bizə, amma tanınmasaq da orada ya da hər hansı bir mahnımız hitə çevrilməsə də
bu problem de deyil. Türkiyənin imperatoru İbrahim Tatlıses Gözləri Bəlağız adlı mahnısını təqdim etdi. Xatırladaq ki, sözü gedən mahnıda Tatlıses'in vokalistliyini müğənnilər Günel Zeynalova, Ceyran və Yudum edib. İfaçının mahnı üçün hazırladığı video çarxda Günel də çəkildi. Uzun müddətdir ki, birgə layihədə yer almayan Ülviyə Xəlilbəyli və Murad İsmail cütlüyü filmə çəkiləcək. Bu barədə Ülviyə Instagramda izləyicilərin suallarını cavablandırarkən bildirdi. Qeyd eləyək ki, cütlü Vicdan Haqqı serialında çəkilərkən tanış olub. Müğənni Ayaz Babayev yeni mahnısını və klipini təqdim etdi. O bu dəfə boş adamlar söylədi. Sözü gedən mahnıya çəkilən klip ifaçının daha öncə dəfələrlə işbirliyi qurduğu Fərman Bəşirli tərəfindən ərsəyə gətirildi. Ekran işi artıq trenddədir. Güdürəm inadına qaldırır, biçirəm gecə adına mey. Sıra-sıra dərdləri düzdür, heyf, boş adamlar bizliydi. Müğənni Xatun da yeni klipi ilə qarşımıza gəldi. Rəngli görüntülərin bol olduğu İstərəm klipi tamaşaçılar tərəfindən böyük maraqla qarşılandı. Ekran işi ifaçının rəsmi YouTube kanalında da nümayiş olunur. Sözü gedən klipi təqdim edirik. Gülüşünə quzu kəsərəm, özüm özümə küsərəm, səndən yenə küsmərəm. Darıxaram özünə, yanına qaça qaça gələrəm, səni görmək istərəm. Bravo. Yəni söz toplamı. Mən bu mahnını Dimaşın ifasında eşitmişəm. Heç də ondan əskik yoxumadı, vallahi. Vallahi billahi, bizdə bu cür istedatlı cavanlar. Yenə deyirəm, bu uşaq muğam oxuyurdu, səsi batmışdı. Asmadan xəstəliyi də vardı, nəfəs ala bilmirdi düzgün. O ufrajeniyaların, nəfəs ufrajeniyalarıyla müalicə olundu o. Oxuyu-oxuyu. Halal olsun. Səs və ehtiyacını. Mahmətdən qalmışam. Necədir? Eşit də, eşit. Azərbaycan. Ay, sağ ol. Yəni, dur, gör. Bu cür istedatlı gözlərimiz var. Yəni, heç nəyimiz əksik deyil, heç kimdən. Bəli. Dünyada olan o səslərdən, o pərəstiş elədiyiniz, fanatı olduğunuz ifaçılardan. İnanma Allah'a, heç bir əsiliyimiz yoxdur. Axırıncı o ən zilə qalxdı. O söz piyanoda, rayalda axırıncı notdur. Rayalda, piyanoda, axırıncı notdur, piyaninada. Bax, o qalxdı oru. Maşallah olsun. Siz gedin əl axtarın, hansı müsabiqələrə kimləri göndəririk, neynirik? Tüşə bilərdi toy yoluna, yaxşı pul qazanırdı, getmədi. Getmədi, özünü satmadı da, onu sənətə satdı. Sənətə satdı, sənət, nə var sənətdə var? Möhtəşəm, möhtəşəm. Toydu, böyük məktədir, amma... Yox, toyu mənim eşim bilmirəm. Ən azından, yəni, zövqü bu cür olan gənclərimiz hələ var da, yəni, hələ son deyil. Hələ var, yox, son deyil. Düzdə, arada ümidimiz üzürür hər şeydən, amma bu son deyil. Mən dedim, bizdə çox istedatlı gənclərimiz var. Millini oxuyanda savadla, düzgün. Məktəblə oxusun da, hamısını, körramasınlar. Bilirsin, necədir, bizdə elementar sözün deyilişi var, ha. Mən Azərbaycanda qəhismətim sözünü tanımıram. Qismətim sözü var da. Bəsə qəhismətim oxuyur. Və çıçək? Çıçək o ayrı şeydir. Çıçək hərfi yoxdur. Axtarı tapa bilmirəm. Hələ axtarıram, gələcəm. Gedəcəm. Onu neyik? Axtarıram, tapmıram o hərfi. Neçə diktorlar, neçə böyük aktorlar, karifi aktorlar, böyük insanlar, rejissorlar həmişə deyib ki, lüğətdə z hərfi yoxdur. Bir də intonasiyaları, elə sözlər var ki, düzgün vurgulamaq lazım. Yəni, bir dənə tələffüz səhvi belə. Vurğunu düzgün qoymaq lazımdır. Yəni, o sözü başqa bir dünyaya alır, aparır. Və bəyək o dediyinizlə də mən həm biraz razılaşıram, həm razılaşmıram. O toy bazarı dedi sağ. Yəni, bugünkü gündə gənclər də çörək pullarını qazanmalı. Yox, mən demirəm getməsin. Amma bu o demək deyil ki, misal üçün mən Efrə qonaq dəvət edəndə gəlib mənə burada toy repertuarısını. Ay, sağ ol. Siz mənə başa düşünürəm. Toy böyük məktəbdir. Mən deyirəm, bu istəmədi də, o yolu seçmədi, istəmədi. Valla, istəsə bugün də yaxşı qəşək yarım saatlik qardaşım. Niyə, bizdə vokalistlər gedir şənliklərə? Gözəldir, yox. Mən getmə demirəm ki, heç kəsə. Ay, intiqam, bizdə elə vokalistlər var ki, şənliklərdə də gedir. Özü getməyir, elə məclislər var ki, məhz klassik musiqiyə qulaq asmaq. Mən deyirəm, əvvəl öyrənim. Məhz vokala qulaq asmaq.
istəyirəm. Cümlənin quruluşunu, Udareyanın yerini, hamısını öyrənin, sonra gedin orada oxuyun. Nə istəyirsiniz oxuyun. Mən deyirəm heç kəsə deməyin. Amma oxuyanda deyəndə ki, bu intiqam müəllimin tələbəsini deməsinlər. Əlim nə oxuyur, nə tər oxuyur, sözləri necə deyir. Onu eşitməyin. Mən onu istəmirəm. Görüntü də böyük şeydir, vallahi görüntü. Bəli. Sonra da deyicilik intiqam görün necə ağır ağır tələbəsi kim olsun. Çünki adam öz istedadına və səsinə güvənir. Amma ki, yəni, oradan gəlir sübut eləyəsən ki, sən. Çox şirinsən. Çox. Can, valideynlərin əllərindən öpürəm. O bizdə oxuyan var. Necə həvəsən izləyirlər bizi. Nə can? Bizdə oxuyan var oğlan. Kazımcan oxşuyur. Kazımcan oxşuyur. Hə, Kazımcan havası var. Yox, bir şey bu başa düşmədim. Bayaq deyirsən, sən gözəlsən, indi deyirsən, o gözəldir. O yaraşı, bu da o şirindir. Burada ən eybəcəri mənəm, eləmi? Bu da gözəldir. Yəni, sizin tələbələriniz də. Sizin tələbələrinizdir. O hava sizdən gəlir. Çox istedadlıdırlar, doğrudan çox istedadlıdırlar. Məşğul olan sənət insanı o sənətə uyğun eləyir. Yaxşıya yaxşı, pisə pis demək yəni lazımdır. Lazımdır. Lazımdır, valla. Qeydləmək lazımdır. Və yaxşını da tərif etmək lazımdır. Adicə, balaca bir tərif insanlara elə böyük bir motivasiya verir. Elə belə stimul verir ki, vallahi deyirəm yəni. Adicə, xanımlar, bizə bir nəfər desək, aynə qəşək göstərim var. Məsələn, mən ölürəm. Şəhərdə gedəndə görürəm, baxırlar, gülürlər, salam verirlər. Deyirəm, aynə gözəl xanımsız. Onu demək bilə artıq onda bəlkə də nələrisə dəyişdi. Yəni, bu nüanslara biraz fikir vermək lazımdır. Çox sevdim sizi. İnşallah səsiniz elə böyük yerlərdən gələr ki. Yüksəklərdən. Baxanda mən də qürur duyaram ki, onlar mənə gəlmişdir. İlk mənim belli işinə gəlmişdir. Mən sizə uşaqları, siz dediniz, sonra zəng vurdum. Ey ki, siz demişdiniz uşaqları çağırın. Səhv eləməmişdim ki, zəng vurmaqda. Yox, qətiyyən, qətiyyən. Halal olsun sənə intiqam, halal olsun. Ya bu insan hələ idi. Hələ insut illərindən belə idi intiqam. Nələr başlayıb bu insut illərində? Yəni insut illəri, insut illəri. Yaddan çıxmaz insut illərində. Bəli, heç bir zaman unudulmur. Nə qədər universitetdə oxuyursunuz, insut oxuyursunuz, o illərin qədrini bilin. Çünki o cavanlıq illəridir. Allah, Allah, Allah. O necə gözəl günün önərimiz vardı, valla. Cavanlıq heyif, heyif. Ailəlisiniz? Yox. Aha, hələ böyük bir həyat qarşılarındadır. Bilirsiniz necədir vəziyyət? Danışıb qutara bilmir ki, toyu yaxşı pul vermir ki, gedim oxuyum. Ona görə evlənə bilmir. Valla, evlənmə suallarına cavabı belə siz verirsinizsə. Uşaqlar hələ çətin hərəkət eləyə bilir. Ha, evlilər fikirləşə dururlar ki, evlənək deyil, müəllim çox pul istəyir toyda oxumağa. 200 min demişəm toy oxumağa. Ona görə evlənə bilmir. Qurban olun, toyda nə oxuyasınız? Mən nə istəsəz. Görsən, adamın toy rükürtarı var, amma uşaq deyir ki, sən toylara getmək. Dartma yaxandırılır. Yox, mən demirəm. Mən demirəm oxumayın. Valla deyirəm, oxuyun, amma hər şeyi elə oxuyun ki. Keyfiyyətli olun, samballı olun, səliqəli olun. Amma müəllimin bir şeyi pisdir ki, vermir minuslarını oxumağa. Aa, minuslarınızı niyə vermirsiniz uşaqlar oxusun? Kimi vermirəm? Öz minuslarını uşaqlara, tələbələrə vermir. Yox, verirəm, niyə vermirəm ki, mən... Bilirsən kimə vermirəm? Mən bilirəm ki, o şey sənlik döyül, onu da vermirəm. Amma bu ilk oxuduğum mahnı var idi, My Way. Onu Frank Sinatra oxuyub. Konuşna oxuyub. Birinci, ilk prezident, Amerikan prezidenti Frank Sinatra oxuyub ilk dəfə, My Way, Mənim Yolum. Bəli, sonra mən onu dinlədim, Yosif Kavzu. Mən o türklərdən eşitmişəm. Hə, Athena qrupu oxuyurdu deyəsən, mən böyləyim. Kim oxudu? Athena qrupu. Onlar sonra oxuyub. Mən böyləyim. Məni çox böyük depresiyadan çıxardan mahnıdır o mahnı. Doğrudan. Onu mən Yosif Kavzu ilə eşitmişəm. Sən depresiyaya düşəndə, Allah eləməsin bir də düşəsən, amma düşəndə gəl məni təhbət salam. Eşitmişdiniz Yosif Kavzu. Birlikdə düşək, deyirsən. Ya, mən sənə elə də adım çıxardım. Yosif Kavzu adında belə bir palaca oxuyan var ya. Yosif Kavzu. Sevirəm bax, bütün səmimiyyətimizdən. Mən onun ifasında qulaq astım, Rusça sevdim. Yox, mahnını sevirdim, amma Rusça sözlərini işitdim. Oturdum onu, tərcümə elədim, sonra şeirləşdirdim o vaxı. 94 ya 95-ci ildə yazmışam. O da oxuyub, düzdür. Bir çox insan oxu, amma ilk Frensi... Amma mən onu oxuyanda sizin dediyiniz qrup hələ yox idi. O var. Onlar hələ yox idilər. İntiqam mənim, siz oxuyanda heç kim yox idi. 94-cü ildə. Siz oxuyanda heç kim yox idi. Deyirəm ki, bax, bütün səmimiyyətimizlə olan söhbəti də tamaşaçıya çatdırmağa çalışdıq. Uşaqların ürəyində, qəlbini də.
Necə? Yox, hələ var, hələ var. Mən təşəkkürümü eləmək istəyirəm. Yeri gəlmişkən Sözbazda gündəm xəbərlərində izlədik. Xatun yeni klipinin təqdimatını sabah bizim efirdə canlı-canlı edəcək inşallah. Belə sözü gedən bir Kazımcana bənzətdik ifaçımızı. Həftənin 5-ci günü, hə? Səhv etmirəmsə Kazımcan da efirimizdə olacaq. Yəni bu həftə dolu-doluyuq. Sözbazda da həftənin şənbə günü çox böyük şoklar yaşayıb izləyicilərimiz Ramil Nabranın çıxışından sonra. Təşəkkür edirəm, var olsun. Dəyərli tamaşaçılarımız ki, əməyimizi qiymətləndirirsiniz. Çünki bütün səmimiyyətimizlə nə var, nə yox, bax, studiyada sizə çatdırmağa çalışdıq. İstər söhbətlərdə, sıxılmağa qoyma, sıxıldınız uşaqlar. Söhbət qutarmır, hələ. Uşaqlar da deyirəm, yəni, gənc adamlar bunlar, hey, maşallah. Hə. Maşallah. Ən cavanı mənəm. Ən cavanı da sizsiniz. Sizsiniz. Ay, nə gözəl. Allah sizi var eləsin. Allah sizi var eləsin. Mən Çikotun varına dərin təşəkkürümü bildirmək istəyirəm. Havalar da düzəldi artıq bağda. Hər yerdə yavaş-yavaş o Çikonun paketlərini açıb, ürəkdən onları çırtlaya bilərsiniz. Qara ildırım tumuyla da məşhurdur Çiko. Ağ tumları, qara tumu və seri olaraq və seçim olaraq da çok boldur. Çikoya dərin təşəkkürlərimizi bildiririk. Dadlı, ləzzətli və dəniz duzu ilə dadlandırılmış bizim Çikomuz. Təşəkkür edirik İdəmizə. Azərbaycanın yerli brendi olan İdə. Nəinki öz ətirlərini, hətta dünyaca məşhur brend ətirləri də sizin üçün onlayn olaraq da sifariş edərək əldə edə bilərsiniz. Belə də gedib İdədən ala bilərsiniz. Qonaqlarımızın hədiyyələrini də bura qoyun belə, gedəndə götürənlər. Bəli, Mizalli, Mizalli, dərin təşəkkürümü bildirirəm Mizalliyə. Artıq istilər yavaş-yavaş gəldi, ona görə də səhərin geyimlər göndərsəniz, laf çox sevinərəm, öpürəm sizi də zövqlü-zövqlü xanımlardan ibarət Mizalli. Və bizim Nisə xanımımız, nə yaxşı ki varsınız, hər həftənin birinci gün gələndə başqa bir sevinclə başlayıram həftəyə. Ki, Nisə xanım indi yenə bizə nələrsə ora gətirəcək, ağzımızın dadını dəyişəcək, nələrsə öyrənəcək, əldə eləyəcək. Amma gələn həftə nə olar, gəlində dondurma eləyək. Dondurma mütləq. Bəli. Amma Ramanla məcəl gəlir, adamı yoldan çıxar. Olar heç, olar heç. Ev şəraitində dondurma hazırlayacaq. İnşallah. Ay, inşallah. Bəli. Haradadır Mayıs? Mayıs haradadır? Hanı Mayıs? Aşağı düşüb, niyə düşüb aşağı? Niyə onu işlədirsiniz ad günündə? Ad günündə niyə? O, ümumiyyətlə, evdə olmalıydı ad günündə. Ad gün olanları ürəkdən təbrik edirəm. Mayıs gəlir. Operatorımız Mayısın da ad günüdür. 3, 2, 1. Happy birthday to you, Mayıs! Mayıs təbrik edirik ürəkdən. Gözəl aktorumuz, Respublikan xalq artisti, mənim dostum həyatda, mənim dostum sənətdə, Yasin Qarayevin də bugün ad günüdür. Mən onu ürəkdən buradan təbrik edirəm. Yasin də, mən səni sevirəm. Mənim həmkarım, mənim tərəf müqabilim, neçə belə rollar oynamış o, elə... Çox sevgi dolu qadınsız da. Hələ səhər görüşlər vaxtında, komediyalar aləminə səyahət vaxtında, o verilişlərdə nə qədər mən tərəf müqabil olmuşam Yasinlə. Allah ömür versin, sağlıqlı ömür Yasinim mənim, canım öpürəm. Bəli. Bəli. Bu da sevgi və eşq. Nümunəsi. Mən bu sevməsəm, mən yaşaya bilmərəm həyatda. Ay zümrü sənə, mən deyilər, yəqin yeni sevgi, pırçom tut yeni sevgi. Mən hər zaman sevirəm, mən insanları sevirəm. Bəki, bən sevgi şeyri deyəsən. Sevgi, eşq, məhəbbət. Bu sevgidən sən qorxursan. Eyv yox, mən sevirəm ikimizin yerinə. Bu eşq üçün bir gün dara çəksələr, mən gedərəm ikimizin yerinə. Min əzabdır sənsiz keçən hər günüm. Unutmuşam yaxşı, yaman fərqini. Bu sevginin daşəridən dərdini mən çəkərəm ikimizin yerinə. Gül deyirəm, gül xətrinə dəyirəm. Sən mənim üçün tanrı yazan şeirəm. Dodaqların inciməsin deyirəm, mən öpərəm ikimizin yerinə. Həyatımda son açılan gülümsən, süzüb qara gözlərini gülümsən. Bu sevginin sonu əgər ölümsə, mən ölərəm ikimizin yerinə. Öpürəm hər birini. Ay, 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 ay. Bəli, sevmək lazımdır. Həyatı sevmək lazımdır. Həyatı sevmək lazımdır ki, həyat səni yaşatsın. Sevgi ancaq
münasibət kişi və qadının münasibətindən getmir. Hər şeyi sevmək lazım. Mən evladımı sevirəm. Mən tezdən dururam, güllərimlə danışıram. Mən də tezdən dururam, pişiklərimlə danışıram. Pişikləriyle ne şikayetliyor? İnanırsa necə sevmiyim onları. Dururam, görürüm biri yanımda, biri ayakkabımın içində, tapçıqamın içində. Biri, necə sevmiyim onları, oynuyor, necə sevmiyim. Sən quşla söhbət edirəm. Dilsiz, ağızsız heyvan. Valla quş, elə bilirəm quş mənə deyir ki, sabahın xeyir olsun. Dinləyir, bəs nə? Bəs nə, bəs çiçəklər, otlar inciyir insan onlarla danışmıyor. Onlar inciyirlər, solla, yox. Əksinə biz yaşayırıq. Biz çünki sevirik. Sevginin nə olduğunu bəlkə də hələ indi-indi dərk eləməyə başlamışıq. Ki, yəni sevgi, valla hər şeyi sevmək lazımdır. Hər zaman sevin. Ağacı sevin, yarpanı sevin, insanları sevin, ətrafınızı sevin. Hətta sizin haqqınızda pis düşünənləri də sevin. Sizin haqqınızda pis danışanları da sevin. O sevgiylə siz onu öldürəcəksiniz. Və onun üstünə sevərək həvalə edirsiniz. Mən başladım meditasiya. Fayqa qayıblə yeni il günü biz burada meditasiya edirdik. Kainata, evrənə xoş mesajlarımızı göndərirdik. Hələ göndərdiklərimizdən bir şey yoxdur. Olacaq, olacaq. Əgər göndərmişsə, olacaq. Oçur vardı bəli orada. İntiqam əlim, Allah sizə can sağlığı versin. Valla o qədər içdən oldum ki, mən bu efir. Çox vaxt, yəni inanın ki, efirdə olduğumu və bu efiri aparıcısı olduğumu da unuduram. Elə bir an, hərdən gözləyirsən ki, nə tez qutarı edir elə şey. Ay. Qonaqlardan çox şaşırdı. Və istedadlarla dolu olan efir. İstedadlarımızı doğrudan da demirəm, əllərinə tutub dəstək olub, harasa çıxardaq, harasa aparaq. Yox, sadəcə çıxardaq ki, görsünlər onları. Çox azca, çox azca belə onları önə çəkmək lazımdır. Əsas uşaqlar razı qaldılar bugün kefirdən. Danışdıra bilmədim ki, onları çox. Danışmadılar, sən də sustular. Danışdıra bilmədim. Bax, bax, hanı mikrofon? Bax, 3 dəqiqə vaxtımız var. İntiqam müəllim bu qədər sizin haqqınızda danışdı. O kişi barəsində kicə cümlənizi alaram bax sizdən. İki cümlə ilə. İlk öncə gec də olsa salamlayıram tamaşaçılarımızı, sizləri. İntiqam müəllimi haqqında dünyada nə qədər gözəl söz varsa hamısına layiqdir. Çünki mən İntiqam müəllimin evini içiyəm, özü də deyər. İntiqam müəllimcildə bu neçə ildə demək olar ki, yəni artıq 5 ildən çoxdur İntiqam müəllimi tanıyıram. Çay da içmişik, çörək də yemişik. Ona söz yox, yəni hər gedəndə sağ olsunlar. Bıraxmır. Yəni, İntiqam müəllimin ailəsi də özü kimi gözəldir ki, biz bugün tələbələr onun ətrafında, ailəsinin içindəyik. Yəni, onlar bizə xoş rəftar göstərməsələr, xoş üz göstərməsələr, xoş niyyətdə olmasalar, biz təbii ki... Bir də o qafiyə gedmərik. Bu sferada hara gəlmək istəyirsən? Bu sferada hara kimi gəlmək istəyirsən? Yəni, ümidlərin, məqsədin, arzun nədir? Valla, bu sferada oldu, ya həyatda oldu. İlk öncə yaxşı insan olmaq istəyirəm, gözəl insan olmaq istəyirəm. Yəni, kiməsə bir zərrə qədər də olsa pisliyim dəyməsin. Sənətdə də ki, Allah hara qədər qismət eləyib, ora qədər getmək istəyirəm. Can, amin inşallah. Amin inşallah. Gözəlin Mahru. Danış, qız da danış. Ay, Mahru. Sən nə inəmək istəyirsən bu sənətdə? Mən nə biləyim, Allah mən də deyim, hara kimi qismət eləsə ora qədər. Amma istəyərəm ki, təkcə Azərbaycanda yox da, bütün dünyada tanınam. Artıq gözəl bir fikirdir. Geniş düşünür. Elədir ki, onun haqqında söz çatdırmaq olmaz da. Yəni, bizə elə davranır ki, bir övladı kimi də, bəli. Maşallah. Şirin oğlan. Gözlərdə, görmək gəlmək gəlmək. Çox gözəldi, maşallah. Deyirəm də, toşdun ki, azıb canı oxşayır. Bu daha şirindir. Danış. Unutdum, yer dediklərim uşaq. Deməli, ilk öncə verdiyi sualı cavablayayım. Bu sənətdə hara gəlmək istəyirəm. Siz belə deyək də, həyatda iki cür insan var. Biri nələrisə əldə eləyir öz zəhməti ilə, digəri isə şans əsəri. Müəyyən şanslar çıxır, heç gözləmədiyi qapılar açılır, belə deyək. Mən o, belə deyək, birinci tip insanlardanam. Şans amili mənim həyatımda heç yoxdur. Yalnız, yox, yalnız əziyyətlə müəyyən... O heç. Mən tanımağın şansıyımdır. O heç mənə. Yəni, yoxdur kəlməsini dilinizə gətirin. Yox, bilirsiniz də demək istəyirəm. Nələrsə əldə olunacaqsa həyatımda, o gözlənilmədən yox, təbii ki, əziyyətlə. O mənada demək istəyirəm ki, yəni müəyyən bir mərhələ keçirsən, müəyyən bariyyələrə keçirsən artıq... Yəni asan da olmaz, onun əziyyətlə qazanılan uğur kimi şirin heç bir şey yoxdur. Allah əziyyətinizi dəyərləndirsin inşallah. İnşallah sizə uğurlar, inşallah sezon bitənə qədər bir dəfə də görüşək sizinlə, yaxşı? İntiqam müəllim siz gələrsiniz.
bunu.